Təşəkkür edirəm Fərhad müəllim. Mən də öz növbəmdə məndən öncə çıxış etmiş həmkarlarıma qoşularaq belə bir vacib mövzu üzrə tədbir keçirmək təşəbbüsü üçün Strateji Araşdırmalar Mərkəzinə təşəkkürümü bildirirəm. Xüsusilə də bu sahədə araşdırmaları davam etdirmək qərarı fikrimcə çox vacibdir və bu bir növ uzun illərdir ki, Xarici İşlər Nazirliyi tərəfindən həyata keçirilən dünya ictimaiyyətinin Azərbaycanın işğal olunmuş ərazilərində həyata keçirilən işğalçı dövlət tərəfindən həyata keçirilən iqtisadi və digər qanunsuz fəaliyyət haqqında məlumatlandırma tədbirlərinin vacib bir elementinə çevrilə bilər. Öncəki çıxışçılar öz çıxışlarında ətraflı şəkildə əslində məlumat verdilər. Bugün Azərbaycanın işğal edilmiş Dağlıq Qarabağ və ətraf bölgələrində həyata keçirilən qanunsuz, qeyri-qanuni fəaliyyətlə bağlı. Qısa şəkildə bəzi vacib məqamları xüsusilə qabartmaq istərdim çıxışımda. Bildiyiniz kimi, bu qanunsuz fəaliyyət ilk növbədə Azərbaycan qanunvericiliyini pozmuş olur. Eyni zamanda isə beynəlxalq hüququn müvafiq norm və prinsiplərinin kobud şəkildə pozulması ilə müşahidə olunur. Azərbaycan qanunvericiliyinə görə Azərbaycan ərazilərində fəaliyyət göstərən hər hansı bir xarici şirkət və yaxud da fiziki şəxs ilk növbədə müvafiq qurumlarda qeydiyyatdan keçirməli və öz fəaliyyətləri üçün xüsusi lisenziya əldə etməlidirlər. Lakin bugün biz nəyi görürük? Üçüncü ölkələrin, yəni xarici ölkələrin istər hüququ, istər də fiziki şəxsləri bu qanunu, Azərbaycan qanunvericiliyini kobud şəkildə pozaraq qanunsuz fəaliyyətə və ya birbaşa və yaxud da dolayısı yolla, yəni ya birbaşa orada iştirak edirlər və yaxud da ki, bu kimi qanunsuz fəaliyyətdə bir növ yardım etmiş olaraq dolayısı yolla bu kimi fəaliyyətə cəlb olunmuş olurlar ki, bu da Azərbaycan qanunvericiliyinin və Azərbaycan suverenliyinin və ərazi bütövlüyünün pozulması deməkdir. Eyni zamanda bu qanunsuz fəaliyyət beynəlxalq hüququn müvafiq norma və prinsiplərinin pozulmasıdır. Bu xüsusda mən xüsusi olaraq 1949-cu il Cenevrə Konvensiyasını münaqişə zamanı mülki əhalinin müdafiə olunması ilə bağlı 1907-ci il torpaq üzərində müharibə qanunu sənədlərini sadalamaq istərdim ki, onların müvafiq müddaları kobud şəkildə pozulur bu qanunsuz fəaliyyətdə iştirak edən fiziki və hüquqi şəxslər tərəfindən. Ermənistan əslində faktiki nə edir bugün? İşğalçı dövlət mövcud atəşkəsdən istifadə etməklə işğalı möhkəmləndirməyə çalışır. Yəni, işğal nəticəsində yaranmış status-quo-nu möhkəmləndirməyə çalışır. Azərbaycanın işğal edilmiş ərazilərində hərbi mövcudluğunu möhkəmləndirir. Bunu biz dəfələrlə bizim işğal edilmiş ərazilərimizdə həyata keçirilən hərbi təlimlərdən müşahidə edirik. Eyni zamanda onlar işğal edilmiş Azərbaycan ərazilərinin demoqrafik, mədəni, fiziki xarakterini pozmağa, dəyişməyə cəhdlər edirlər. Bu xüsusda və təbii ki, öncəki natiqlərin də qeyd etdiyi kimi Azərbaycanın təbii ehtiyatları vəhşicəsinə istismar olunur. Və bu istismar zamanı ekoloji qaydalara, yəni ekoloji qanunlar pozularaq ətraf mühitə nəinki işğal edilmiş ərazilərdə, öncəki çıxışlarında dediyi kimi, ümumiyyətlə regiondakı ekoloji vəziyyətin pisləşməsinə gətirib çıxarır bu vəziyyət. Və əslində, bu xüsusda Azərbaycan narahatlığını doğuran vacib məqamlardan biri işğal edilmiş ərazilərdəki demoqrafik vəziyyətin dəyişdirilməsi istiqamətində adlanan addımlardır. Və Ermənistan tərəfi bugün kənardan işğal edilmiş Azərbaycan ərazilərinə əhali köçürməklə məskunlaşma siyasəti həyata keçirir ki, bu da son dövrlər xüsusilə yaxın şərq bölgəsindən və Suriyadan qanunsuz şəkildə erməni əsilli əhalinin Azərbaycanın işğal edilmiş ərazilərinə gətirilərək orada yerləşdirilməsi məsələsini xüsusilə qeyd etmək istərdim. Yəni, bu nədir? Bu, işğalçı dövlətin işğal etdiyi ərazilərdə erməni əhalisinin sayını artırmaqla bu ərazilərdən zor gücünə didərgin salınmış yüz minlərlə azərbaycanlının öz torpaqlarına geri qayıtmasına əngəl törətməsi deməkdir. Yəni, bu addımla Ermənistan ilk növbədə insan hüquqlarını və humanitar hüququ pozmuş olur, köbucasına pozmuş olur. Bu xüsusda bəzən Ermənistanın həyata keçirdiyi bu addımlara bir növ
humanitar pərdə altında istəyirlər təqdim etsinlər. Xüsusilə işğalçı rejim bu işğalçı qüvvələr, xüsusilə Ermənistan və separatçı rejim bu istiqamətdə bunu təqdim edir ki, güya burada əhali yaşanır və həyata keçirilən bu layihələr, deyək dırnaq arası, həyata keçirilən bu dəyişikliklər humanitar xarakter daşınır. Bu məqamda xüsusilə vurğulamaq istərdim ki, 1991-ci il 19 dekabrda BMT Baş Assambleyası tərəfindən fövqəladə vəziyyətlərdə dövlətlər tərəfindən həyata keçirilən humanitar yardımın əlaqələndirilməsi ilə bağlı qətnamə qəbul olunub və əslində bu qətnamədə humanitar yardım adı altında həyata keçirilərkən hansı şəkildə, hansı qaydalara əməl olunmalıdır, açıq şəkildə göstərilir. Humanitar yardım dediyimiz ilk növbədə təbiətində birinci humanitar xarakter daşımalı, ikinci isə o qərəzsizlik, neytrallıq və o yardımı qəbul edən dövlət ilə razılaşdırılmalıdır. Yəni, bu prinsiplərə əsaslanmalıdır. Belə ona halda isə ilk növbədə dövlətlərin ərazi bütövlüyü və suverenliyinə hörmət nümayiş etdirilməlidir. Yəni, gördüyünüz kimi, bu həyata keçirilən qanunsuz fəaliyyətlərin humanitar yardımla hər hansı bir əlaqəsi yoxdur. Xüsusilə demografik vəziyyətin dəyişdirilməsi ilə bağlı bir məqamı qeyd etmək istərdim ki, bildiyiniz kimi ATƏT-in Minsk qrupunun həmsədrləri tərəfindən Azərbaycanın işğal edilmiş ərazilərinə iki missiya həyata keçirilib 2005-ci və 2010-cu illərdə müvafiq olaraq Fact Finding and Field Assessment Mission kimi adlandırıldı bu iki missiya və həmin missiya nəticəsində həmsədrlərin özlərinin hazırladığı hesabatlarda İşğal edilmiş Azərbaycan ərazilərindəki vəziyyətin dəyişdirilməsi ilə bağlı faktlar özünü əks etdirir. Yəni, bu hesabatlara daxil edilib və hesabatlarda həmsədrlər qeyd edirlər ki, tərəflər, yəni bu xüsusda əlbəttə ki, əsas ismaraç işğalçı Ermənistana yollanır, işğal edilmiş ərazilərdəki demografik vəziyyətin dəyişdirilməsi cəhətlərinə son qoymalıdırlar. Yəni, bu ərazilərdəki demografik dəyişikliklər baş verməməlidir, çünki bu nəticədə münaqişənin həlli istiqamətində aparılan səylərə öz mənfi təsirini göstərir. Lakin təəssüflər olsun ki, istər həmsədrlərin bu kimi çağırışları, yəni hesabatlarda qeyd olunmuş bu fikirlər, istərsə də Azərbaycan tərəfindən illərdir ki, qeyd olunan bu məsələlər, xüsusilə faktlar, hansı ki, beynəlxalq ictimaiyyət qarşısında qaldırılır, Ermənistan tərəfindən qulaqardı edilir və bu istiqamətdə həyata keçirilən qanunsuz fəaliyyətlər nəinki dayandırılmır, əksinə geniş vüsət almağa başlanılır və bu məqamda qeyd etmək istərdim ki, 2016-cı ildə Xarici İşlər Nazirliyi tərəfindən müfəssəl bir hesabat hazırlanıb. Bu hesabat əslində açıq mənbələrdən, yəni erməni kütləvi informasiya vasitələrinin özlərindən əldə olunmuş məlumatlar əsasında bugün işğal altında saxlanılan Azərbaycan ərazilərində işğalçı qüvvə tərəfindən həyata keçirilən iqtisadi və digər qanunsuz fəaliyyət haqqında sübutlar əks etdirir, sübutlar əks olunur bu hesabatda və bu hesabat əslində açıq bir sənəddir və Xarici İşlər Nazirliyinin internet səhifəsində istənilən şəxs daxil olub o sənədlə və orada əks olunan faktlarla tanış ola bilər. Bu hesabat geniş şəkildə, istər iki tərəfli, istərsə də çox tərəfli formatlarda ölkəmiz tərəfindən beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılıb və bu məsələ davamlı şəkildə bizim diplomatik nümayəndələrimiz tərəfindən, dediyim kimi, istər iki tərəfli əsasda, istərsə də çox tərəfli beynəlxalq təşkilatlar çərçivəsində qaldırılır. Digər bir mühüm məqam artıq qeyd elədim, insan hüquqlarının pozulması məsələsidir. Əslində, Azərbaycan, yüz minlərlə azərbaycanlı əhali işğal edilmiş ərazilərindən didərgin salınaraq, beləliklə, oradakı öz mülklərindən məhrum olublar və bu ərazilərdəki istər aparılan demografik vəziyyət dəyişdirilmə, istərsə də infrastruktur dəyişiklikləri həmin yüz minlərlə əhalinin geri qayıtma imkanlarını əngəlləmiş olur. Yəni, birbaşa münaqişənin həlli istiqamətində aparılan səylərə zərər gətirmiş olur. Və çox qəribədir ki, bu auditoriyada hörmətli millət vəkillərimiz də iştirak edirlər. Beynəlxalq təşkilatlar çərçivəsində biz nəyi müşahidə edirik? Özlərini insan hüquqlarının əsas müdafiəçisi kimi təqdim edən şəxslər, istər dövlət nümayəndələri olsun, təbii ki, onlar, məsələ, yüz minlərlə azərbaycanlının hüquqlarından gedərkən nədənsə susmağa üstünlük verirlər. Bu məsələ əlbəttə ki, tərəfimizdən dəfələrlə qaldırılır müvafiq təşkilatlar çərçivəsində. Çünki məhz həmin o yüz minlərlə insanın fundamental hüququ olan öz doğma ərazisində yaşamaq hüququ pozulur.
Budur əsas məsələ burada. Və aparılan qeyri-qanuni fəaliyyətlə həmin əhalinin öz torpaqlarına və öz mülklərinə geri qayıtmasına əngəllər törədilir. Yəni, bu məsələni biz davamlı şəkildə gündəmdə saxlayırıq, beynəlxalq ictimaiyyətinin diqqətinin bu məsələ yönəldilməsi istiqamətində davamlı tərəfimizdən tədbirlər görülür. Və əlbəttə ki, Xarici İşlər Nazirliyinin sual ola bilər, yəqin ki, biz sual-cavab sesiyasında bu məsələlərə toxunacağıq. Konkret hansı istiqamətlə fəaliyyətlər görür bu istiqamətdə sualına cavab vermək üçün qeyd etmək istərdim ki, ümumiyyətlə işğal edilmiş Azərbaycan torpaqlarında həyata keçirilən istər iqtisadi, istərsə də digər qanunsuz fəaliyyət Xarici İşlər Nazirliyinin və diplomatik nümayəndəliklərimizin gündəliyində duran vacib məsələlərdən biridir və bu məsələnin xüsusilə də işğal edilmiş Azərbaycan ərazilərində olan real vəziyyət haqqında dünya ictimaiyyətinin məlumatlandırılması bizim üçün prioritet təşkil edir. Məhz bu baxımdan bugün Azərbaycanın iki tərəfli əsasda dövlətlərlə mövcud olan komissiyaları çərçivəsində vacib bir məqam var ki, bu məsələ, yəni həyata keçirilən qeyri-qanuni, iqtisadi və digər fəaliyyət məsələsi bizim komissiyalarımızda hər zaman daxil olunur birgə komissiyaların gündəliyinə və birgə komissiyaların iclasları nəticəsində qəbul olunan sənədlərdə bu xüsusda müvafiq müddalar daxil edilir. Və məlumat üçün deyim ki, bugün 40-adək sənəd, hansı ki, birgə komissiyaların iclasları nəticəsində qəbul olunub, 40-adək sənəddə Azərbaycanın işğal edilmiş ərazilərində həyata keçirilən qeyri-qanuni fəaliyyətə üçüncü dövlətlərin fiziki və hüquqi şəxslərinin iştirakının qarşısının alınması ilə bağlı müddalar daxil olunub. Eyni zamanda vacib bir məqamlardan biri əlbəttə ki, qanunsuz səfərlərdir. Hikmət müəllim də öz çıxışında bunu qeyd elədi. Yəni, işğal edilmiş Azərbaycan ərazilərin turizm bölgəsi kimi təşviq edilməsi və bu ərazilərə üçüncü dövlətlərin vətəndaşlarının səfərlərinin təşviq edilməsidir. Bu xüsusda da deyə bilərəm ki, bilirsiniz, Azərbaycan qanunvericiliyini pozan, eləcə də beynəlxalq uyğun normalarını pozaraq Azərbaycan işğal edilmiş ərazilərinə qanunsuz səfər edən şəxslər müvafiq olaraq nəticədə ölkəyə girişi arzu olunmaz şəxslər siyasına daxil edilirlər və bugün biz bu istiqamətdə də iş aparırıq ki, dünya ictimaiyyəti ümumiyyətlə bununla bağlı ətraflı şəkildə məlumatlandırsın. Yəni, səfər edərkən bu səfərin qanunsuz xarakter daşıdığını və səfər nəticəsində nələr baş verə biləcəyi haqqında ətraflı məlumatlı olsunlar. Çünki araşdırmamız onu göstərir ki, səfər edən şəxslərin əksəriyyəti, xüsusilə istər turist olsun, istər bloger olsun, istər Ermənistana səfər edib sadəcə aldadılaraq oradan işğal edilmiş ərazilərimizə keçirilən insanlar olsun, məlumatsızlar bu haqda. Ona görə biz apardığımız tədbirlər nəticəsində bugün bir sıra dünya dövlətlərinin, Xarici İşlər Nazirliklərinin internet səhifələrində belə deyək, xəbərdar edici ismarıcılar yerləşdirilir ki, əgər birinci Azərbaycan əraziləri işğal altındadır və işğal edilmiş bu ərazilərə edilən səfərlər hansı nəticələrə gətirib çıxara bilər. Yəni, bu çox vacibdir ki, hər hansı bir vətəndaş səfər etmədən öncə bu haqda məlumatlı olsun. Yəni, bu istiqamətdə biz tədbirlərimizi davam etdiririk və bu kimi ismarıcıların, suveren ölkələrin, xarici işlər nazirliklərin və digər aidiyyatı qruplarının internet səhifələrində yerləşdirilməsi istiqamətdə müvafiq tədbirlər görülür. Üçüncü vacib bir element, bu da əlbəttə ki, bu məsələnin iki tərəfli və çox tərəfli formatlarda qaldırılmasıdır. Bu xüsusda mən xüsusilə beynəlxalq təşkilatlar çərçivəsində Azərbaycan diplomatik nümayəndəlikləri tərəfindən bu məsələnin davamlı şəkildə gündəmə gətirilməsini vurğulamaq istərdim. Burada yəqin ki, ən önəmli olaraq ATƏT-i qeyd eləmək yerinə düşərdi. Çünki bilirsiniz, məhz ATƏT çərçivəsində, ATƏT-in Minsk qrupu Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə danışıqlar prosesinə məsuldur və bu kontekstdə ATƏT dövlətlərinin diqqətinə davamlı şəkildə bu məsələlər gətirilir və daimi şurada Azərbaycan nümayəndələri tərəfindən ölkəmizin işğal edilmiş ərazilərində həyata keçirilən qanunsuz fəaliyyət və bu qanunsuz fəaliyyətdə iştirak edən ATƏT üzv ölkələrinin fiziki və hüquqi şəxslərinin bu iştirakdan çəkinməsinə dair müvafiq tədbirlərin görülməsi məsələləri tərəfimizdən beynəlxalq təşkilatlar çərçivəsində və xüsusilə ATƏT çərçivəsində qaldırılır.
Çıxışımın sonunda mən xüsusilə cənab Rafaeli tərəfindən qeyd olunan bir məqama aydınlıq gətirmək istərdim. Cənab Rafaeli münaqişənin həlli kontekstində siyasi iradənin, yəni kompromisin göstərilməsi üçün siyasi iradənin vacibliyini qeyd elədi. Bir məqamı vurğulamaq istərdim. 25 ildən artıq bir müddətdə əraziləri beynəlxalq hüququn norma və prinsipləri, xüsusilə də gücdən tətbiq etməklə, güc istifadə etməklə işğal altında saxlanılan Azərbaycanın 25 ildən artıq bir müddətdə konstruktiv şəkildə danışıqlar masasında olması artıq bizim siyasi iradəmizin göstəricisidir və bu dəfələrlə dövlət başçı səviyyəsində qeyd olunub. Yəni, bugün Azərbaycan bəyan edir ki, o konstruktiv, substantiv və nəticəyə yönəlik danışıqlara hər zaman hazırdır. Və bu faktın özü artıq Azərbaycanda, Azərbaycanın münaqişənin həlli üzrə ilk maraqlı, birinci növbədə maraqlı dövlət olduğunu və siyasi iradəsinin olduğunun göstəricisidir. Məsələnin həlli üzrə beynəlxalq hüququn prinsiplərinə gəldikdə isə prinsiplər mövcuddur. Bizim mövqeyimiz beynəlxalq hüququn norma və prinsiplərinə əsaslanır. Biz münaqişənin ədalətli və beynəlxalq hüququn norma və prinsipləri əsasında ilk növbədə BMT-nin Təhlükəsizlik Şurasının qəbul elədiyi 4 qətnamə, eləcə də digər beynəlxalq təşkilatlar tərəfindən qəbul edilmiş qərar və qətnamələr əsasında həllinin tərəfdarıyıq və bu dəfələrlə dediyim kimi ən yüksək səviyyədə Azərbaycan rəhbərliyi tərəfindən beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılıb. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun, Leyla xanım. Təşəkkür edirəm.